İlahi, dünənin məlumatlarını istinad edilsək, ölkəmizdə yoluxma və ölüm sayıları kəskin azalıb. Bununla bağlı sən hansı xəbərləri, məlumatları bizə çatdıra bilərsən, səbəb nədən ibarətdir, bu barədə istəyərdik ki, bizim də danışasın. Buyur, eşidirik sizi. Bəli, Rasim, artıq sən qeyd elədin ki, yoluxma sayı kifayət qədər azalıb. Dünən olan statistikaya görə COVID-19-a yoluxanların sayı dünən 48, bu xəstəlikdən dünyasını dəyişənlərin sayı isə 3 olub. Təbii ki, rəqəmlər kifayət qədər azalıb və bu da öz növbəsində çox sevindirici hal hesab olunur. Təbii ki, bunun səbəbi həm insanların kütləvi immunitet qazanması, həm vaksinasiyalardan istifadə, həm də ki, yeni ştamın mutasiyaya uğramasıdır. Təbii ki, bu da öz növbəsində pandemiyanın bəzi tələblərinin də yumşalmasına səbəb ola bilər. Bütün bunlarla bağlı daha ətraflı məlumatı isə bizə Səhiyyə Nazirliyinin ekspert mütəxəssisi Zakir Quliyev məlumat verəcək. Zakir müəllim, xoş gördük, salamlayıram sizi. Pandemiya ilə bağlı bəzi qaydalar yumşalsa da, amma bəzi tələblər hələ də qalmaqdadır. Bu tələblər təbii ki, qapalı məkanlarda maska qadağasıdır, həmçinin ölkəyə gələnlərdən COVID testinin tələbidir. Bundan başqa qapalı məkanlar, həmçinin iri ticarət mərkəzlərində COVID-19 pasportunun tələb olunmasıdır. Yoluxma sayı bu qədər aşağı düşmüşkən bu tələblərin yumşaldılması gözlənilməndirmi? Əlbəttə ki, yəni bu prosesləri nəzərə alarsaq, istər-istəməz koronavirusun sayının günlük olan rəqəmlərin bu qədər aşağı olması çox sevindirici bir haldır. Siz də vurguladınız ki, burada bir çox faktor rol oynayır. Bunlardan birincisi peyvəntəmədir, ikincisi kütləvi immunitetin yaranmasıdır. Üçüncüsü də virusun özünün xüsusiyyətlərinin zəifləməsidir ki, bunu nəzər alarsaq, artıq rəqəmlərin bu qədər həddə olması gözlənilməndir. Amma bunu da bir nəzərə almaq lazımdır ki, yəni birdən-birə bütün rejimlərin, bütün karantina rejimlərinin tamamən yumuşaldılması və ya tamamən aradan qaldırılması bizi gələcəkdə hansı fəsadların gözləyəcəyini və ya yeni mutasiyaların ortaya çıxma ehtimalını doğurur. Ona görə də maksimum dərəcədə, yəni bu mərhələli mərhələdə bu proseslərin getməsi daha uyğundur. Çünki birdən-birə, yəni rəqəmlər son 1-2 həftədir ki, istədiyimiz həddlərdədir. Yəni maksimum 1 ay içərisindədir ki, istədiyimiz rəqəmlərdədir. Amma bizi 1 ay sonra, 2 ay sonra hansı rəqəmlər gözür, onu bilmirik. Ona görə də bu proseslər maksimum dərəcədə mərhələli mərhələ olsa daha yaxşı var. Yəni bu da böyük ehtimal yaxın günlərdə bu haqda bir açıqlama olunacaq. Zakir bəy, qarşıdan isti havalar gəlir və isti havada qapalı məkanda da maska taxmaq biraz çətinləşir təbii ki. Qapalı məkanda maska qadağası hər kəsi maraqlandıran bir sualdır. Yəni bu gözlənilməndirmi yaxın vaxtlardakı qapalı məkanlarda, avtobuslarda maska tələbi yığışdırılsın? Yəni yaxın zamanda bu prosesin olmasını biz gözləyirik. Əlbəttə ki, bu gündəmdə olan bir mövzudur ki, çünki əlbəttə ki, bu virusların rəqəmləri bu qədər daha aşağıda davam edərsə, bir neçə vaxt sonra artıq biz bunu maskanın tamamən qapalı ortamlardan rəğvini söhbət gedə bilər və bu haqda da hal-hazır müzakirələr davam edir. Yaxın zamanda bu haqda da ciddi bir açıqlama gözlənilir. Bəs pandemiyanın bitməsini biz necə, hansı vaxtda təsadüf olunur? Yəni pandemiyanın bitməsi dediyimizdə, yəni pandemiya bildiyimiz kimi Ümumdünya Səhiyyə Təşkilatının qoyduğu bir terimdir. Yəni pandemiyanın bütün dünyadan bitmə ehtimalı gözlənilir, amma bu var ki, yəni bəzi bölgələrdən istər-istəməz, məsəl üçün, rəqəmlər 53 kən, məsəl üçün, 63 kən Azərbaycanda bu pandemiya zonasında daxil edilməz, doğru bir şey deyil. Ona görə də vaxt gələcək artıq, yəni böyük ehtimalda Ümumdünya Səhiyyə Təşkilatı pandemiya anlayışından artıq uzaqlaşmasını gözləyirik. Biz çünki bu haqda da Ümumdünya Səhiyyə Təşkilatının qurumların ciddi şəkildə toplandığı elədiyini və bu haqda da müzakirələrin getdiyini bilirik biz. Yaxın günlərdə böyük ehtimal pandemiya anlayışının aradan qalxmasını gözləyirik. Çünki amma burada bu anlayış var ki, yəni pandemiya niyə anlayışlardan qalxmır? Ümumdünya Səhiyyə Təşkilatının tərəddüd edədiyi əsas məsələ nədir burada? Bəzi ölkələrdə rəqəmlərin hələ də yüksək seyrələməsidir. Tam Azərbaycanda rəqəmlər mükəmməl, yəni bu rəqəmlər səviyyəsində. Yəni pandemiya, məsələn, bütün dünyada belə olsa, yəni pandemiya aradan qaldırar, bu anlayış aradan qalxılar. Amma bəzi ölkələrdə hələ də rəqəmlər yüksək səviyyədə olduğuna görə, Ümumiyyətlə Dünya Səhiyyə Təşkilatı pandemiya anlayışının aradan qaldırması tərəddüdləri davam edir.